Salam əziz izləyicilərimiz. Bugün sizləri Xırdalan şəhərindən salamlayırıq. Xırdalan şəhərində əsas yoldan dayanacaqdan 60-70 metr məsafədə 3 mərtəbəli, 7 otaqlı, tam təmirli həyət evi təklifim var sizlərə. Evimizin 2 avtomobil yerləşə biləcək rahat şəkildə həyəti var. Təmir işləri yekunlaşmaq üzrədir və tam təmirli təhvil veriləcək. Evimizin sənədi kupçadır və 148 min manata təklif olunur. Real müştəriyə qiymətdə razılıq olacaq. Evimiz elə gözəl bir ərazidə yerləşir ki, şəhərə rahat şəkildə getmək olur və yaxınlığında məktəb, bağça, ticarət obyektləri var. Evimizin fundamenti beton karkas, hər mərtəbənin arası monolit beton cütdaşla inşa edilibdir. Buyurub evimizlə daha yaxından, daha ətraflı tanış olaq. Birinci mərtəbənin dəhlizi. Birinci mərtəbədə yerləşir bir böyük otaq, yəni mətbəx, zal studiya şəklindədir və iki yardımçı otaq, geniş dəhliz, birinci mərtəbənin döşəməsi istipoldan ibarətdir. Burada yerləşir kombi otağı. Burada isə əlavə veşlərin yığılması üçün yer nəzərdə tutulub. Və birinci mərtəbədə yerləşən mətbəx zal. İkinci mərtəbənin dəhlizi. İkinci mərtəbədə yerləşir bir qonaq otağı, mətbəx, yataq otağı, sanitar qurşağı. Burada yerləşir qonaq otağı. Geniş qonaq otağı var. Kombi xətləri çəkilib. Radiatorlarla aparatın quraşdırılması qalır. Bir daha qeyd edirəm, evimizin tikintisinə, təmirinə söz ola bilməz. Evə baxmaq istəyən müştəri ustasının da yanında rahat şəkildə gətirib gələ bilər. Mətbəxlə də tanış olduq və yataq otağı. İkinci mərtəbədə yerləşən sanitar qurşağı. Üçüncü mərtəbənin dəhlizi. Üçüncü mərtəbədə isə 3 yataq otağı, sanitar qurşağı yerləşir. Burada yerləşir yataq otaqlarından biri. İstəyə uyğun olaraq buranı da qonaq otağı etmək mümkündür. Bir daha qeyd edirəm, Xırdalan şəhərində yerləşir, icra hakimiyyətinə yaxın bir məsafədə yerləşir. 3 mərtəbəlidir, 7 otaqlıdır, sənədi kupçadır, 148 min manata təklif olunur və 3-cü mərtəbənin sanitar qovşağı.